Ölkəmizə səfərləri çərçivəsində ATƏT Parlament Assambleyasının İpək Yoluna Dəstək Qrupunun nümayəndələri Bakı Beynəlxalq Dəniz Ticarət Limanında olublar. Qonaqlar bildirib ki, bu liman eləcə də bir sıra beynəlxalq dəhlizlərin Azərbaycandan keçməsi ölkəni tranzit və logistika mərkəzinə çevirir. Bakı limanı Avrasiya regionunda əsas nəqliyyat və logistika qovşağı olmaq istiqamətində irəliyir. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin baş direktoru Talih Ziyadov ATƏT Parlament Assambleyasının İpək Yoluna Dəstək Qrupunun nümayəndələrinə rəhbərlik etdiyi qurum haqqında məlumat verərək bildirdi ki, bu kompleks Azərbaycan ərazisindən keçən şimal-cənub və şərq-qərb beynəlxalq nəqliyyat dəhlizləri üzərində yerləşir. Bu coğrafi mövqe yeni liman üçün zəngin tranzit potensialı yaratmaqla ölkəyə daxil olan və çıxan, eləcə də tranzit yüklərinin ötürülməsində strateji nəqliyyat qovşağı funksiyasını yerinə yetirməyə imkan verəcək. ATƏT-in Parlament Assambleyasının sədri Georgi Tseretini limanda yaradılan infrastrukturu yüksək qiymətləndirdi. Biz burada görülən işlərin şahidi olduq. Bunu 21-ci əsrin əsas layihələrindən biri kimi qiymətləndirirəm. Çox inkişaf var. Bu layihə təkcə Azərbaycan deyil, region üçün də əhəmiyyətlidir. Bu layihə vətəndaşlarımıza, ölkələrimizə böyük töhfələr verəcək. 40-dan çox deputat, parlamentari bu deməli infrastrukturu gördülər və bundan sonra onlar öz ölkələrində şübhəsiz ki, Azərbaycanın gördüyü bu işlərdən bağlı çox geniş məlumat verəcəklər. Bəli, səbirin, bu Azərbaycanın həm təbliğatı baxımından, həm eyni zamanda İpək yolunun bərpa olunması istiqamətində atdıqları addımların real nəticəsini görməsi baxımından çox mühüm bir tədbir oldu. ATƏT-in Parlament Assambleyasının İpək yoluna dəstək qrupunun müxtəlif ölkələrdən olan parlamentarləri Bakı Beynəlxalq Dəniz Ticarət Limanındakı proseslərlə tanış oldular. Almaz Mahmud Elçin Tağıyev xəbərlər.